Tomatın saxtalığının, təbiliyinin necə olduğunu göstərməyə çalışacağıq. Bunun üçün ilıq su götürəcəyik. Mən iki tomat növünü sınaqdan keçirdəcəm və birinci onu deyim ki, siz tomat alanda ilk öncə onun rənginə baxın. Rəngi əgər al-qırmızıdırsa, o onun yəni yaxşılığının göstəricisidir. Yox, rəngi əgər qarıya çalırsa, yəni tünd var, tünddürsə, bu o demək ki, ya o tomat yanıb, hazırlanarkən yandırılıb, ya da ki, xarab olmuş pomidordan hazırlanıb. Tomat suyun içində jeli formasını alarsa, bu o deməkdir ki, yəni içinə jelatin qatılıb, yəni bərk olsun deyə. Yox, əgər o dağılıb suya qarışacaqsa, yəni öz rəngini saxlamaq şərti ilə dağılıb suya qarışacaqsa, demək ki, ona biz yaxşı deyə bilərik. İndi gəlin bunların rənginə fikir verək. Buna biraz da əlavə edək. Bəlkə rəngi biraz dəyişdi. Amma baxın, onun qaşığı içərindən götürəndən sonra təmiz qaldı. Bunun qaşığı görürsüz, yapışqanlı qaldı. Bu deməkdir ki, yəni onun içində də o yapışqanlar var və rəngində də bu öz qırmızı rəngini saxladı. Bu biraz fikir versin isə biraz yanmış rəngə daha çox oxşadı. Ola bilər tamatdır, amma yenə deyirəm ya yandırılıb ya da ki xarab məhsuldan hazırlanıb. Əgər içində turş olsun deyə, yəni xarab məhsuldan hazırlanıb və onu tomat kimi satsınlar deyə tərkibinə qatqılardan əlavə limon duzu vurulur ki, o limon duzu onun turş olmağının göstəricisi kimidir. Yəni tomat həqiqətən turşdur, onların tomatının xüsusi bir turşa çalan dadı var və o dadı artıq limon duzu ilə onlar alırlar. Yəni bizi aldadırlar. Onun limon duzunu da yoxlamaq üçün suya qatandan sonra çay sodasını götürürük, üzərinə çay sodası atırıq və əgər o qızqırıb daşacaqsa, baxın, bu artıq hər şeydən xəbər verdi. Baxın. İndi bunu atıq. Görək, bunda necədir vəziyyət? Hələ heç qarışdırmamışam, bu artıq öz sözünü dedi. Yəni, hələ daşacaq, töküləcək. Baxın. Yəni, saxtalığı artıq bununla sübut olundu. Bunda da haradasa biraz qızqırma oldu. Hələ qarışdırmamışam. Qızqırma oldu, amma bunun kimi daşmadı. Bu isə o deməkdir ki, həm rəngindən də şübhələnmişdim, həm də ki, bunun qatqı içində, yəni qatılaşmağından da şübhələnmişdim, yəni düyün-düyün qalmağından da şübhələnmişdim və axırıncı sınağımız da o oldu ki, buna xarab məhsullarla hazırlanıb və üzərindən limon duzu töküblər ki, güya ki, tamatdır, yəni bizi aldadalar və öz bizneslərini düşünələr.